Hüseyn Cavid Rəsizadə. Bu isimlərin hər hansı biri insan isminin daha çox əbədi və əzəli olan dünyamızın hansısa zamana sığmayacaq bir insanın adından başqa səma şairi adında daşıyır. Sadəcə bir zamanın dahisi deyil, zamandan kənar bir zəka, Tanrıya dönəcəyini unutmayan, insan ruhunu yerdə daşıyan, böyük millətin qüruru və şərəfini daim qoruyacaq bir gücə malik əfəndi idi. Turan böyük Türkistan deməkdir. Bugün türk sözü təkcə Türkiyə türklərinə verilən ad kimi qəbul edilsə də, əslində bütün Türkistan türklərinə aiddir. Yəni, ayrı-ayrı millət kimi adlanan tatarlar, türkmənlər, azərilər, özbəkilər, türklər, qırğızlar, yakutları ilə birlikdə ortaq bir adla çağırılmalıdır. Bu adsa Turan adıdır. Cavid romantik idi, ancaq o çox müdrikcəsinə, türk tarixindəki ən müdhiş və açıq yara qışqırığı ilə gələcəyimizin də bu səhvlərdən xali olmadığını bizə başa salmaq istəyində idi. Turançı Cavidə verilən layiqli ittiham idi. Keçdi zaman, keçdi zaman. Böyük türk dünyasının güclə lokallaşdırılmış Azərbaycanında manqurtlaşma prosesi aparan Sovet quruluşu Cavidi elə belə buraxa bilməzdi və onlar türklərin məhvində maraqlı idilər və Cavid böyük turançı idi. Dövrünün Cavidlə bərabər daha başqa dəyərli ziyalıları da var idi. Onlara toxunulmadı. Niyə? Çünki onlar aşıq yara, tarix ilə çığırmırdılar. Onlar bütün keçmişi və gələcəyi kodsuz açılacaq ayılmaq, özünə qayıtmaq reseptini qoymurdular. Və ona görə də onlar gedən qatarı saxlamaq istəmirdilər. Cavid isə gedən qatarı güclə saxlamaq istəyirdi. Onun bəzi həmkarları bu qatara qoşulub getmək arzusu ilə yaşayanda Cavid özünü bu qatarın altına atmağa belə razı idi. Zaman məhvumu böyük olsa da, Cavid bu çərçivədən qat-qat böyük və ölçüyə gəlməz bir şəxsiyyət idi. Əgər biz Rəsizadələr şəcərəsinə diqqətlə baxsaq, görərik ki, Molla Abdulladan Şeyx Məhəmməd və Hüseyn Cavidə, Tahir Rəsizadə və Ərtoğrul Cavidə və nəhayət dövlət xadimi, şair atasının ifadəsi ilə desək, Ərturan, Ərtur, Artur Rəsizadəyə qədər gələn bu nəsil Azəri türklərinə bir Rəsizadələr zəkasının nurunu yayır. Keçdi zaman, keçdi zaman. Ayşət qəbirsanlığının 40 min qərib məzarının içindən tapılan 59 nömrəli məzardan Cavid Əfəndinin 59 nömrəli ölüm aktı ilə 59 yaşında vəfat etmiş Əfəndimizi 100 yaşın tamamında vətənə qaytardılar. Qədim xalqın dahisi bir Azəri türkünü öz eloğlunun çiynində geri gətirtdi. Bu gedər gəlməzdən, buzlayının içindən, uzaq Sibirdən, mütləq bulunması, rejimin özünün verdiyi hökmü elə onun özünün əli ilə də xətm etmək istəyən insanın istəyi və inamı ancaq böyük türkə məxsus ola bilərdi. Bunu da böyük Azəri bir türkünün gücü çatdı. Keçdi zaman. Tarixi, zamanın axınına rəğmən, özü yazmaqla Ata Əliyev örnək ola biləcək yazar və türk insanının doğulduğu torpağa gətirdi ki, onun ruhu sakit olsun. Kim bilməsə də o bilirdi ki, Cavidin ruhu ancaq və ancaq doğulduğu obada deyil. Altay dağlarından tutmuş Ağrı dağına dək böyük torana belə sığmayan Cavid Naxçıvanda uyudu. Naxçıvan, Rəsizadələr yurdu olsa da, Cavid Əfəndi türk dünyasındır. Böyük türk elinə sığmayan Cavid doğma Naxçıvanda uzun məşəqqətli ayrılıqdan sonra ruhən öz ailəsinə qovuşdu. Bütövlük yenə də yoxdur. Turan hələ də yoxdur, cənablar. Biz isə birlikdə deyirik, lakin olmalıyız. Keçdi zaman.